Olá, tchau, pode ir outra. Bomboş kapının üstünü çekirəm, bana belə. Biraz o tərəflərdə çək. Hər tərəfi çəkdi. Bir dənə şunur da oradan. Kim şunur? Aspirator şunur. Bir də turba, bəs salam. Hansı turba? Bu da bu turba. Aspiratorun turbası. İşte, heç nə yoxdur. Burada. Onlarda. Ruşka var bir dənə. Ruşka nədir? Mıxca. Mıxca. Ruşka. O da o ak şeylə. Ruşkadır, görsən. Bəs salam. O da ona. Bir dənə də. Hava onları. Bir dənə də burada. Ve hava onları. Matak şeydi, alın.